Şəki olsun, Quba olsun, yəni bir çox yerlərdə yaxşı istirahət mərkəzləri var. Amma digər ki, deyirlər ki, qiymətlər çox fantastikdir. Bölgəyə görə çox bahalıdır. Və bu bahalıqda da hətta verdikləri pulun müqabilində istədikləri xidməti görə bilmirlər. Ay, sağ ol. Məsələnin bir də bu tərəfi var. Servis də zəifdir, deyirlər. Məsələ nə yerdədir? Niyə bu qədər bahadır ölkə daxilində istirahət? Bəlkə quru sərhədlər bağlayıb, bunu fürsət bilib qiymətləri bu qədər kəllə çarxa çıxarıblar. Bəlkə elə artan digər qiymətlərin fonunda mı bu qiymət bahalaşır? Bu məsələni ətraflı şəkildə araşdırmışıq. Mən o vaxta gedirdim, məsələn, istəyirdim ki, Türkiyədən baha başı gəlirdi. Bizim ölkəmizdə hər cür şərait var. Amma xidmət sıfırdır. 120 dollardır. Bizdə də el otellər var 250 manatdır, 300 manatdır. Elə ümumilikdə bərabər gəlir də. Gedirsən rayonlara. Mən hesab eləm ki, infrastruktur yoxdur. Nə qədər istəyirlər ki, bax belə qəşəng olsun, alınmır. Servis çox aşağı səviyyədədir. Və məndə həmişə belə bir hissiyat yaranır, elə bil ki, adamın iminin cibinə baxırlar. Vətəndaşlar xaricdə istirahətin, bölgələrdə dincəlməkdən daha sərfəli və rahat olduğunu düşünürlər. Bazar iqtisadiyyatının qızıl damarlarından biridir ki, tələb-təklif məsələsi var. Əgər tələb varsa, təklif hər zaman olacaq. Bu təkcə bizdə tendensiya bizdə deyil, xaricdə də belədir. Amma bizim pulumuz daha dəyərli olduğuna görə, yaxın ölkələrdə, xüsusən Türkiyədə, Gürcüstanda biz daha münasib qiymətə getmiş kimi hiss edirik biz. Ekspertlərin fikrincə, ölkə daxili turizmdə rəqabətin artması, qiymətlərin isə aşağı düşməsi üçün müəyyən addımlar atılmalıdır. 50-60 manatdan 3 ulduz və 4 ulduz otellərin qiymətləri başlayır. Əgər biz brend otellərin, yəni ölkə daxilində brend otellərin, 5 ulduz otelləri istəyiriksə və regionda ən tanınmış otellərin biz münasib qiymətini olmalı istəyiriksə, təbii ki, bunun inkişafı üçün digər otellərin tikilməsi labiddir ki, rəqabət mühiti yaransın ki, qiymətinə təsir göstərsin. Məsələ ilə bağlı Dövlət Turizm Agentliyinin mövqeyini öyrəndik. Bazarda hər segmentə uyğun qiymətlər və təkliflər formalaşmaqdadır. İnsanların istirahətinin, asudə vaxtlarının daha yaxşı təşkili üçün bu təkliflərin həcminin artırılması istiqamətində tədbirlər görülür və otel olmayan yerləşmə vasitələri kənd evləri də son dövrlərdə alternativ bir variant kimi çıxış eləyir. Agentlik rəsmisi vətəndaşlara təkliflərin artırılması üçün işlərin aparıldığını da vurğuluyor. İqtisadiyyatın digər sahələri kimi turizmdə də tələb və təklif mütənasibliyi əsas rol oynadığından bu sahədə dövlətin birbaşa qiymət tənzimlənməsi mövcud deyil. Dövlətin bu istiqamətdə strategiyası bazarda təkliflərin həcminin artırılması, əlverişli şərait yaradaraq sağlam rəqabətli mühitinin formalaşmasına dəstək vermək, bununla da hər segmentə və büdcəyə uyğun təkliflərin formalaşmasına dəstək verməkdir. Qeyd edək ki, agentliyin verdiyi ən son statistik məlumatına görə, xarici ölkələrə üz tutanların sayı əvvəlki ilə müqayisədə 25% artıb. Mən bu sahənin mütəxəssisi deyiləm, sadəcə müşahidələrimdən yola çıxaraq deyə bilərəm ki, o yaxşı bahalı otellər var, yaxşı da xidmət var orada. Var. Yaxşı, qəşəng, özünü xaricdəki kimi də hiss eləyə bilərsən. Qiymət bahadır amma, əlbəttə ki, məsələnin bu tərəfi var. Baha deyil, çox bahadır. Çox bahadır və bilirsən niyə bahadır məncə? Çünki əgər onlar qiyməti münasib eləsələr, onlar xaricdən gələnlərə daha çox xidmət eləyirlər. Mən belə başa düşürəm. Yəni onların əsas hədəfi məsələn o ərəblərdir, filandır, onları qarşılamaqdır ki, onlarla ödənişlə bağlıdır. Onlarda problem yoxdur, maşallah var. Yəni onlara belə deyək də çox adamdansa az adam ama çox pul lazımdır. Belə deyək. Hə. Amma məsələn biraz münasib yerlərdir, xüsusilə təbiət qoynunda. Orda adamlar çox olur deyə xidməti gətirib elə bil çatdıra bilmirlər. Hə. Yəni əgər sənin işçiyə pul verirlər, bəli, yaxşı pul verirlər. Əgər sənin belə deyək də 100 nəfəri qarşılamağa gücün yoxdursa, sən o 150 nəfəri gətirməyin mənası yoxdur. Səndən narazı qalacaqlar. Amma məsələn 100 nəfərlik yerdirsə, ora 60 nəfər gəlirsə, əlbəttə ki, xidmətlə bağlı da problem olmayacaq. Yəni məsələ burdadır, narazılıq burdan başlayır.